Bakının Xətai rayonunda gəlinin 70 yaşlı qaynanasını qətlə yetirməsi hadisəsinin bəzi təfərrüatları məlum olub. Yetmiş yaşlı Valentina Qreçnevanın oğlu işdən evə qayıdarkən anasının qan içində olduğunu görüb və dərhal qonşuları köməyə çağırıb. Qonşular gəldikdə qadının öldüyü məlum olub və onlar ərazi üzrə 34-cü polis bölməsinə xəbər veriblər. Hadisə yerinə gələn hüquq mühafizə orqanlarının əməkdaşları qadının başında bir neçə xəsarət aşkar ediblər. Ailənin gəlini Mədinə Şıxabdulovanın evdə olmaması polisdə onun öldürüb qaçması şübhəsini yaradıb. Əməliyyatçılar çox çəkməyib ki, şübhəli şəxs qismində evin gəlinini saxlayıb. Hadisə yerinə gətirilən Mədinə Şıxabdulova cinayəti törətdiyini etiraf edib. O hadisə baş verməzdən əvvəl qaynanası ilə mübahisə etdiyini deyib. Faktla bağlı Mədinə Şıxabdulova barəsində Xətai rayon prokurorluğunda qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb.